Biznes Avondan həm fərdi, həm də şirkət olaraq istifadə edə bilərsiniz. Biznes Avondan agentlik kimi qeydiyyatdan keçib və agentlik kimi istifadə edən zaman bütün müştəriləri istənilən bir agentə təyin etmə, eləcə də hansı agentin hansı müştəri ilə işləməsini görmə kimi funksiyonallıqlar agentliyin işini çox asanlaşdıra bilər. Məsələn, bu hal-hazırdakı şirkətdə 2 dənə agent təyin olunub, buradan görə bilərsiniz, təyin olunub hissəsində və həmin 2 agent arasında müştərilər bölünür. Siz yalnız bir Yahyaya aid olan müştəriləri görmək istəyirsinizsə, bu zaman təyin olunmuş hissəsindən Yahyanı seçirsiniz və axtar düyməsinə basırsınız. Bu zaman yalnız Yahyaya təyin olunmuş müştəriləri, eləcə də onların dəyərlərini, hansı mərhələdə olması ilkin danışıq, beh verilib görə bilərsiniz. Və yaxud da ki, təyin olunmuş şəxsi dəyişə bilərsiniz. Məsələn, bu müştəri Yahyaya təyin olunmuşdu, amma siz istəyirsiniz ki, bu müştərinin təyinatını dəyişəsiniz. Redaktə et hissəsinə gəlirik və təyin etdiyimiz şəxsi dəyişirik. Bu zaman siz artıq agenti dəyişmiş oldunuz və gəlin baxaq, Rahimə seçirik və axtarış edirik. Görürük ki, Rahiməyə aid olan müştərilərin sayı bu qədərdir, mərhələləri isə bunlardır. Eləcə də mərhələyə uyğun olaraq da axtarış edə bilərsiniz. Rahimədə, alqı-satqıda hal-hazırda nə qədər müştəri var, ilkin danışıqda və yaxud da evə baxış etmiş nə qədər müştəri var. Baxıram ki, evə baxış etmiş, hal-hazırda bu xüsusiyyətə uyğun bir müştəri var. Yəni, bütün agentlik olaraq, bütün agentlərinizin işini müştəri bazası ilə tənzimləyə, eləcə də hansı mərhələdə olduqlarını aydın şəkildə görə bilərsiniz.